Salam değerli dostlar, hər vaxtınız xeyir. İnşallah əhvalınız gözəldir. Hər şey ürəyinizcədir. Bizim amma elə də ürəyimizcə deyil. Yenə ölkədə bir çox hadisələr oldu qanımızı qaraldan. İstədiyimiz şeylər olmadı. Naxçıvan hadisələri, Turanın başına gələn faciə, Misir Qasımlının məhkəməsinin İstədiyimiz kimi sonuçlanmaması, ədalətin uduzması, hətta ölməsi qanımızı əməllicə qaraltdı. Bugün bu suallarla çox gözəl tanıdığınız, bizim kanalımızdan da gözəl tanıdığınız Şəmsiyə xanım, Şəmsiyə bəylər qızına müraciət eləmək istəyirəm. Salam Şəmsiyə xanım, necəsiniz? Salam, sağ olun, siz necəsiniz? Sağ olun, təşəkkür edirik, Allah sizdən razı olsun. Şəmsiyə xanım, yenə zəngin bir həftə yaşadıq, amma müsbətə yox, mənfiyə zəngin. Bəli. Turanın hadisəsi baş verdi, Naxçıvan hadisələri oldu, Turanın hadisəsi baş verdi, yəni çox hadisələr baş verdi, amma bu üç hadisə daha ağrıtdı bizi və Misir Qasımlının Məhkəməsinin ürəyimizcə sonuçlanmaması, ədalətin bir daha ölməsi bizi sarsıtdı, çox sarsıtdı. Deyərəm ki, hətta yıxdı. Yəni, biraz Misir Qasımlı haqqında aydınlıq gətirək. Misir Qasımlı qazi idi. Ukraynada həbs elədilər onu, məhkəmə gedirdi, 8 il iş verdilər və bir erməninin şərləməsi tələsinə salındı. Və bütün varlığımızla müdafiə etdiyimiz Ukraynada, ermənilərin sözü keçdi, Ukraynada da keçdi. Və bir tək ona görə sadəcə bir suçlama var idi ki, Yerevan Azərbaycandır dediyinə görə, sadəcə Yerevan Azərbaycandır dediyinə görə. Bu barədə nə deyə bilərsiniz Şəmsiyə xanım? Şəmsiyə xanım, Misir Qasımlı mövzusunu bilirsiniz və ümumiyyətlə biz onu oradan niyə qurtara bilmədik? Niyə Misir Qasımlı Ukraynada 8 il iş aldı? Mən sizə bir şey deyim. Keçən dəfə sizə müsahibəmdə idi deyəsən, dedim ki, ədalət də ədalətsiz tərəfdir. Bəli. İndi bizim axtardığımız ədalətin özü elə ədalətsiz tərəfdir. Bu məsələnin bir tərəfi, digər tərəfi. Mən sosial şəbəkələr üzərində Xalidə xanımın, yəni Misir Qasımlının anasının prezidentə, ölkə ictimaiyyətinə, ziyalılara, tanınmışlara, vəkillərə müraciətini dinləyəndə sakit dinləyə bilmədim. Yəni.